Bavariya'nın məşhur futbolçusu Nusayir Mazraui komandasının məşqlərində iştirak edə bilmir. İddia edilir ki, buna səbəb Mərakeşli futbolçunun sosial media hesabında Fələstin xalqına dəstək ifadə edən paylaşımıdır. Hətta Bavariya'nın İsrailli azarkeşlərinin fan klubu rekordmeisteri Nusayir'e qarşı sanksiyalar tədbiq etməyə çağırıb. Bu hadisələrin ardından Bavariya Mazraui ilə bağlı rəsmi açıqlama verib. Futbol ən çətin anlarda fərqli mədəniyyətlər arasında barışıq gücünü ortaya qoymalıdır. Nusayir Mazraui Bavariyanın heyətində qalacaq, lakin hazırda zədəli olduğu üçün məşqlərdə iştirak edə bilmir, deyə açıqlamada qeyd olunub. Xatırladaq ki, Nusayir Mazraui 2022-ci ildən Bavariyada çıxış edir. Bu müddət ərzində 35 oyunda meydana çıxan müdafiəçi Bundesliga və Almanya Superkubokunda qalib gəlib. 2018-ci ildən Mərakeş millisinə də çağırılan 25 yaşlı futbolçu 26 oyunda 2 qolla yadda qalıb.